Salam, hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində 41 nömrəli marşrut avtobusun dayanacağına yaxın, demək olar ki, bir addımlığında 4 otaqdan ibarət evimiz subsatışa, gördüyünüz bu həyət evidir. Həyətinə bu hissədən baxaq. Həyətdə sanitar qovşağı da var. Bura balkonudur. Solda bu hissədə. Solda bu hissədə mətbəxtdir. Solda bu hissədə mətbəxtdir. Bura sanitar qovşağıdır. Baxaq bura. Kombi sistemidir, qoşadaşla inşa edilir. Bura qonaq otağıdır. Evdə müəyyən işləri qalır. Aboyun vurulmalıdır. Qapılar qoyulmalıdır burada. Bura yataq otağıdır, iri yataq otaqları var. Haradasa 20 kvadrat metr olan yataq otaqları. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlasın. Bura üçüncü yataq otağı. Evin ilkin qiyməti təyin olunub 58 min manat. Real azca qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlasın. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Sağ olun, bu qədər.